Hər vaxtınız xeyir olsun MTV-nin dəyərli izləyiciləri. Bugün də evinizdə gələn var deyərək evlərinizin qonağıyıq. Bəli, mən də bizi izləyən hər kəs salamlayıram. Axşamınız xeyir olsun və inanıram ki, Nurana bugünkü efirimizdə də bizi izləyənlərə böyük bir zövq bəxş edəcək. Bəli, bugün də çox əyləncəli, maraqlı verilişimiz olacaq. O cümlədən də çox gözəl bir qonağımız var. Tapdığı istəyirəm onu sən açıqlayasan. Bəli, bugün əməkdar artist Şölə Səfər Əliyevanın evində qonağıq. İnanıram ki, bizi gözəl qarşılayacaq və Şölə xanımın da evinin qonaqları var, Nuran əmin. Bəli, onların isə kimliyini biz də bilmirik. Odur ki, tapdıq vaxtı çox uzatmadan verilişimizə start verək. Qonaqların kimliyini necə qarşılamasını da həmin anda bilərik. Bəli, gəlib çatmışıq. Şölə xanımın yaşadığı mənzilə Nuran bir qapını döyək. Və görək bizi necə qarşılayacaq. Şölə xanım, evinizə gələn var. Bir qapının zəngin. Salam Şölə xanım, necəsiniz? Hoş gəlmişsiniz, hoş gəlmişsiniz. Evinizə qonaq qəbul edir. Əlbəttə ki, qapı kənarlarında durmayın, gəlin keçin. Sizi görməyə hər zaman şadam, xoş gəlmişsiniz və ümidvaram ki, bizlə bərabər bugün çox əla vaxt keçirəcək bütün hamı bizə baxanlar. İnşallah. O zaman vaxt dirməyə keçək evə, ardın evdə davam edərik. Şölə Cavanşir qızı Səfər Əliyeva 29 avqust 1984-cü ildə Bakı şəhərində anadan olub. 1991-ci ildə 200 sayılı Baxça Məktəb Lisey kompleksində orta təhsillə başlayıb. 2 oktyabr 1995-ci ildə əfsanəvi Qaya kvartetinin solisti Rauf Babayevin musiqi məktəbində başladığı vokal sinifinə qəbul olub. Bəribax Uşaq ansamblının solisti kimi fəaliyyətə başlayıb. 11 illik vokal sinifini bitirib. Bəribax ansamblının tərkibində bir çox festival və müsabiqələrdə diplom və mükafatlara layiq görülüb. 2007-ci ildən etibarən Bəribax ansamblı rəsmi olaraq Qaya Dövlət ansamblı adını alır və uşaqlardan ibarət Bəribax qrupundan bugünədək kollektivdə fəaliyyətini davam etdirən yeganə solist kimi qrupda ifası davam edir. 2019-cu ildə Azərbaycan Milli Konservatoriyasının Populyar Musiqi və Caz Fakültəsinin magistr pilləsinə qəbul olub. 27 may 2018-ci ildə əməkdar artist adına layiq görülüb. Dəyərli dostlar, Şölə xanım gözəl bir masa açıb və qonaqlar da artıq gəliblər, bizlə bərabərdirlər. Şölə xanım bir daha salamlayırıq və siz də buyurun qonaqları salamlayın, qonaqlarınızı daha doğrusu. Xoş gəlmişsiniz, əziz Teymur müəllim, Səbinə, siz, əziz aparcılar, dəyərli tamaşaçılar, ümid varam ki, bizlə bərabər çox maraqlı vaxt keçirəcəksiniz. Hamınız xoş gəlmişsiniz. Nə gözəl bir salamlama oldu. Teymur bəy, buyurun siz də salamlayın bizi izləyənlər. Bütün tamaşaçıları salamlayıram. Düzdür, mən indi bu veriliş təzə yaranıbdır. Ona görə bu verilişə baxa bilməmişəm. Ancaq anonslarda həmişə fikir vermişəm ki, sizin anonslar bu verilişin anonsu gedir. İndi inşallah, yəqin ki, birinci veriliş olacaq ki, mən bu verilişə baxacam sevə-sevə. Və işlərinizdə də sizə uğurlar, nailiyyətləriniz uğurlu olsun, uğurlarınız bol olsun. Salamlayıram hər bir kəsi, bütün tamaşaçıları. Sizə də uğurlar, davamlı olsun verilişimiz inşallah. Teymur bəy, biraz öncə qapıda biz qarşılayanda Şölə xanım, siz dediniz tələbəm olub. İstərdim biraz o haqqda danışasınız. Yox, bilirsiniz ki, Azərbaycanda ilk SMS müsabiqəsi Azərstar müsabiqəsi olub. Çünki Azərstar 2005-ci ildə keçiriləndə həmin ili bizim layihəmizin artıq bir neçə ay keçmişdi, qonşu kanalda Yeni Ulduz müsabiqəsi başladı. Amma ilk SMS müsabiqəsindən gedir Respublika televiziyasında Azərstar müsabiqəsi olubdur. Və demək olar ki, Azərstar müsabiqəsinin ən güclü layihələrdən biri idi və orada mən musiqi müəllimi idim. O vaxtlarda da mən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Estrada Kafedrasında, Milli Konservatoriyada xanəndələri milli mahnı janrından dərs deyirdim. Elə oldu ki, Cenk içdən
bu layihənin rəhbəri idi. Əzizlər, bir də ki, mən Elton Hüseyin Əliyevə qıraqdan kömək edirdim proqramına. Bu onu görmüşdü. Və dəvət elədi ki, mən istəyirəm ki, artıq biz sizlə işləyək. Uşaqları mən hazırlayırdım. Şöylə Səfər Əliyeva gözəl ifaçıdır. Həqiqətən gözəl ifaçıdır. Ümumiyyətlə, biləsiniz ki, Azərbaycanda müasir dövrdə yox. Sovet dönəmində sırf 3 estrada bəstəkar olub. Bunun birincisi Rauf Hacıyev, hansı ki Tofiq Quliyevdən 39-cu ildə estradanı yaradıblar. Biri Polat Bülbüloğlu, biri də Tofiq Babayev. Çox adam bu insanı tanımır. Vətəm qoridi, göz açmışam mən bu şəhərdə o mahnı yazan. Tək o mahnı deyil. Hətta Tofiq Babayev Batır Zakirovun rəhbəri olubdur. Fərruh Zakirov yalla ansambli var. Batır Zakirov onun böyük qardaşı idi. Necə ki bizdə SSR xalqası Rəşid Bibtov, Özbəkistanda da Batır Zakirov idi. O dərəcədə böyük bəstəkar idi. Düzü fəxratsız dünyasını dəyişdi. Bunu danışmaqda məqsədim nədir? Emin Sabitoğlu, Elza İbrahim, Oktay Kazimi bunlar milli musiqilərdə yazırlar. Estrada musiqi. Buna xarakterinə bəstəkar deyilir. Sözü şöylə xanıma gətirirəm. Azərbaycanda bugün bizdə 5-6 sırf estrada musiqisi ifaçısı varsa, onlardan biri peşəkar, profesional, ifaçı, əməkdar artist şöylə Səfər Əliyevadır. Teymur Əmrah yazanda mənim Wikipediyamda yazıblar estrada müğənisi. Yox, mən estrada ifaçısı deyiləm, mən instrumental mahnı janr ifaçısıyam. Gecələr Bulal başı necə estrada musiqisi ola bilər? O, yəni Dan Uluzan Samuel şahit elədiyinə görə demirəm, stilistikası budur. Ona görə də şöylə xanım bizdən fərqlidir. Şöylə xanım neçə illərdir solistdir, Teymur Mirzəyevin, Arif Hacı, rəhmətliklərin, Rauf Babayevin, yəni bu ifaçıların davamçısı kimi bu qaya ansambl necə lazımdır, saxlayırlar, oxuyurlar və bu gündə çox sevindim ki, dövlətimiz ona Azərbaycan Respublikasının əməkdar artist fəxradı verdi. Çünki Şölə xanım bu fəxrada layiqdir ona görə ki, əgər bir ifaçı deton oxuyursa, o heç nəyə layiq deyil. 7 oktava səsin ola bilər. Əgər sənin qulağın kamerton kimi təmiz deyilsə, sən yararsız ifaçısan. Şöylə xanım cavan sənətkardır. Qulağı təmiz eşidir musiqini, repertuar seçimi düzdür. Hər bir musiqini istər canlı oxuyanda, istər studiyada fonograma yazanda, onu peşəkar dərəcəsində. İndi bilirsiniz, mənim özümə də efirdə aparıcı sənətkar deyəndə, deyirəm, biraz deyəsən tezdir, elə bilərlər ki, mən sənə pul vermişəm ki, bu sözü mənə deyəsən. Peşəkar sözü, profesional sözü əzəmətli bir sözdür. Onun parametrini mən sizə təhlil etsəm, gərək 8 saat burada vaxt gedə. Ona görə də bu sözü hər adama şamil eləmək olmaz. Şöylə xanım, bugün profesional ifaçıdır ki, neçə illərdir dövlət statuslu ansamblda oxuyur və özünü doğruldu. Nə gözəl deyirəm, bax sözlər gəldi Şöylə xanım sizin belə deyək, ünvanınıza. Talih elədiniz məni, Teymur müəllim. Həqiqətən sizdən belə gözəl sözlər eşitmək çox xoşdur. Əminəm ki, bu dəqiqə tamaşaçılar da baxır və sevinir ki, Şöylə xanımı gör, necə gözəl sənətkar dəyərləndirir. Bəli, təşəkkür edirik. Tapdıq, mən deyirəm ki, 3 musiqili qonağımız var. Bəlkə elə Şöylə xanım bir ifasını alaq. Bəli, ifanı dinləyək, ardından davam edərik. Ömür dolu bakışla öpüp batar
Gözəl ifadan sonra yenə də davam edirik. Səbinə xanım, sizə istəyirəm bir sual ünvanlayım ki, baxın, sizdən yaşca böyük, daha təcrübəli insanlarla eyni masada əyləşmisiniz. Canlı ifa istədik sizdən. Biraz çəkingənlik var mı? Təbii ki, Teymur müəllimin yanında təbii ki, çəkingənlik olacaq. Çünki o bizim dəyərli pedagogumuzdur. Hər bir səhvimizi yəni anındaca bizə bildirir. Yəni bu çox gözəl bir xüsusiyyətdir. Biz də o səhvlərimizi çalışırıq ki, öz üzərimizdə işləyib düzəldək təbii. Səbinə xanım, Muğam müsabiqəsindən yəni çıxmışsınız da sizdə. Həyatınızda nə dəyişikliklər olub bax o müsabiqədən çıxandan sonra? Təbii ki, çox dəyişikliklər olub. İlk öncə mən xalq qulçu müsabiqəsində iştirak etmişdim, amma Muğam müsabiqəsi daha başqa bir cığır oldu, yol oldu bizim üçün. İlk öncə çox çətin idi niyə? Münsiflərin qarşısında hər həftə yeni qəzəllər, yeni ifalar təqdim etmək bu necə deyə imtahanı keçdikdən sonra isə gələn həftə yenə eyni proseslər təkrar olunurdu. Təbii ki, həm tamaşaçılar tərəfindən qəbul olunduq, həm tanınmaq barəsində müsabiqədən sonra daha çox insanlar bizi tanıdı. Həm də biraz məsuliyyət idi, çünki daha müsabiqədən sonra daha çox çalışmalıyıq, daha çox öz üzərimizdə işləməliyik. Çünki bu elə-belə bir müsabiqə deyildi, dövlət statusu bir müsabiqə idi. Bu baxımdan da biraz bizə məsuliyyət üzərimizə düşür. Şöylə xanımı biz konsertlərdən bir-birimizi tanımışıq, hər zaman dövlət tədbirlərindən. Çox gözəl xanımdır, çox gözəl insandır, çox gözəl ifaçıdır. Yəni, çox istəyirəm mən Şöylə xanımın xətrini. Bugün də xoş oldu ki, mən Şöylə xanım gildə bizi qonaq dəvət eləmişiz. Bizim pedagogumuzla, Teymur müəllimlə çox xoşdur mənim üçün bu insanlarla bir süfrə arxasında əyləşmək. Çox sağ olun, təşəkkür edirəm. Tapdıq mənə nə maraqlıdır? Üç fərqli janr əyləşib, demək olar ki, bu masada. Nə miks bir araya gətirə bilər, ortalığa çıxarda bilər, mümkündürmü? Siz deyirsiniz ki, akapella şəkilində ekspromtu oxumaq, yox, o alınmaz. Çünki ona görə ki, haradasa diapazon baxımından iki xanımlarda alınar, amma janr ayrıdır. Amma diapazonla mənə düz gəlməyəcəklər ona görə. Kimlərlə dostluq edirsiniz? Ad çəkə bilərsiniz ki, bu insanlar yəni evimə gəlib gedən insanlardırlar. Mənim ən yaxın sənət yoldaşlarım, dostlarım Qaya Dövlət Ansamblı və Bəribax uşaqlıqdan ki, böyüdüyüm uşaqlardır. Bax, onları çox yaxın, çox doğma bilirəm. Belə isə gördüyünüz bu insanlar, digər sənətçi dostlarımız da var. Amma deyirlər ki, yəni sənətdə dost demək, dost tapmaq biraz problemdir. Amma düşünürəm ki, mənim gözəl dostlarım var. Məsəl üçün, burdan Rəşad İlyasov salamlayıram, Cavid Məmmədovu salamlayıram, digər ifaçı dostlarımı salamlayıram. Yoldaşlar var, dostlarım var. Teymur müəllim, siz rahatsız bu fikirlə ki, show biznes aləmindən olanlar bir-birinə dostluqları yəni yaramır. Müəyyən bir vaxtdan sonra aralarında mübahisələr olur, söz-söhbətlər olur. Həyat dostluğu başqa bir şeydir, sənətdə dostluq başqa şeydir. Əgər bir evdə iki musiqiçi, iki qardaş, ya iki qardaş ifaçıdırlarsa, bunlar həyatda heç görə düşmən ola bilməzlər, amma musiqidə düşməndilər. O düşmən necə düşməndilər? Sağlam düşmən, rəqabət. Belə düşmən sözü göbut çıxdı, özür istəyirəm. Yəni, istər-istəməz, hər bir istər qardaş-qardaşla rəqabət aparırsa, əlbəttə ki, qardaş olmayan insanlar, sıravı insanlar, adi yad insanlar əlbəttə ki, rəqabət apararlar. Heç kim deyə bilməz ki,
bilirsiniz, mənim tutaq ki bir evladım var. Mənim evladım özüm bilirəm ki pis oxuyur. Amma uşaq öz başına gedib müsabiqəyə. Mənim də xəbərim yoxdur. Mən gəl məni dəvət ediblər, müsib olub əyləşmişəm. Uşağım oxuyanda mənim balam olduğu üçün istərsəməz balamı sözlə vurmamaq üçün mən tərifləyəcəm də axı mənim balamdır. Başa düşürsünüz? Ona görə də sənətdə rəqabətin bir qolu yox. Min qolu var. Yəni bir-birini həm təsadüf halda görə bilərsiniz ki, məni kimi bir insan ki, əsl sənətkarı mən sevirəm tərifləməyi. Çünki mən, bilirsiniz nəyə görə, mən efirdə, ya qıraqda onu pisləsəm, halbuki bilirəm ki, tamaşaçılar və musiqişünaslar bilir ki, bu doğrudan yaxşı sənətkardır. Mən onların gözündən düşə bilərəm. Teymur bəy, illərlə bax bu sənətdəsiniz, artıq görə-görə gəlirsiniz də. Amma az çəkin istərdim ki, kimləri bəyənirsiniz, kimlərini ifa alırım bu gənc oxuyanlardan? Mən Şöylə xanım Səfərəliyevanın ifasını çox sevirəm. İfadə mədəniyyət, estetika, repertuar seçimi düzgün seçir. Həmişə geyimlərinə də fikir verir, mahnılara uyğun geyinir. Tüzəli Ağayevanı çox sevirəm. Röyanı çox sevirəm. Bilirsiniz kim? Aybəniz Haşımovanı çox sevirəm. Böyük sənətkardır, melomandır. Meloman sözünü hər adama demək olmaz. Ona görə də kimlərisə unutdum, üzr istəyirəm. Bəylərdən valla öz tələbəmi necə tərifləyə bilərəm? Məsələn, Elton yaxşı oxuyur, Emil Rəhmanov gözəl oxuyur. Qulağın da gözəl ola bilər. Sən absolutun suluq qulaqla doğula bilərsən. Sən repertuar da gözəl seçə bilərsən. Amma sən mahnıda 4 dəqiqə həcmdə o dramaturgiyanı, o tamaşanı, o bədi filmi mənə inandırmırsansa, sən mənim üçün oxuyan deyilsən. Sən sadəcə ola bir xammal kimi səs satırsan. Çünki müğənni, qadın, kişi paralelini monoaktör, monoaktrisadır. Münasibət düz deyilsə, mən acıqla hər verişdə deyirəm. Düşünməsində ki, Teymur Əhməl Manatonu danışır. Nə qədər danışıram, düzəlmələr. 80% hamısı yox. Sonra birdən mənə təqir eləyələrə. Ona görə də, bəli, ancaq mənə lazımdır ki, aktör. Çünki biz sözü oxuyuruq. Bir müğənni uşaqlıqdan teatra, tamaşaya gedib baxmadısa, filmlərə baxmadısa, əgər bu insan bədii qirayət, şeiriyyəti bilmədisə, vurğuları bilmədisə, bu insan necə ifaçı ola bilər? Sadəcə xammalı satır, səsi satır. Neyinirəm mən o səsi? Səs var ki, sən bu sənətdəsən. Onun nəzəriyyəsini öyrən. Onun bütün səsə aid olan parametrlarını öyrən. Dünya güler, aleme nur töküler, sen yadıma düşende. Gül açar dünya güler, aleme nur töküler, sen yadıma düşende. Gece olsa, gece olsa ay çıkar, ay çıkar, karanlıklar çekiler. Karanlıklar çekiler gece olsa ay çıkar, ay çıkar. Karanlıklar çekiler, karanlıklar çekiler. Gün olar, gündüz olar, gündüz olar. Şefek giyer düz dünya, bir dünyamı kavuşar, dünyamı kavuşar. Sevinç dolu yüz dünyam. Gün olar, gündüz olar, gündüz olar. Şefek giyer düz dünya. Bir dünya mı kavuşar, dünya mı kavuşar, sevinç dolu yüz dünya. Kaş önüm sana yeter. Kaş sesim sənə çatar, sən yadıma düşəndə. Kaş önüm sənə yetər, kaş sesim sənə çatar, sən yadıma düşəndə.
mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata, sevmək üçün həyata mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata, sevmək üçün həyata gün olar, gündüz olar, gündüz olar şəfəq geyər düz dünya bir dünyamı qovuşar, dünyamı qovuşar sevinç dolu yüz dünyam gün olar, gündüz olar, gündüz olar şəfəq geyər düz dünya bir dünyamı qovuşar, dünyamı qovuşar sevinç dolu yüz dünyam mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata, sevmək üçün həyata mən təzədən gələrəm, gələrəm sevmək üçün həyata, sevmək üçün həyata gün olar, gündüz olar, gündüz olar şəfəq geyər düz dünya bir dünyamı qovuşar, dünyamı qovuşar sevinç dolu yüz dünyam gün olar, gündüz olar, gündüz olar şəfəq geyər düz dünya bir dünyamı qovuşar sevinç dolu yüz dünyam Şöyle xanım, bildiyim qədərilə jurnalistikanın az da olsa incəliklərini öyrənmisiniz, aparıcı kimi fəaliyyət göstərmisiniz. İstəyirsiniz mi yenidən hər hansı bir televiziya kanalında bir efirə başlamaq? Necə? Əslində, vaxtaşırı olaraq mən hər zaman özümü ikraf etdirmək üçün hansısa kurslara və yaxud da hansısa dərnəklərə yazılıram. Bu yaxınlarda artıq CV-mi göndərmişəm yenidən Azərbaycan Dövlət Televiziyasına. Orada yenidən növbəti jurnalistika akademiyası başlayacaq. Yerimdə dinc dura bilmirəm. Və bu dəfə aparıcı kimi yenidən istəyirəm ki, masterclasslar alım orada, dərslər keçim. Və əminəm ki, yaxşı nəticələnəcək və əgər elə təklif olsa, məmnuniyyətlə. Əslində, təkliflər hər zaman olub. Nə yalan deyim, sadəcə mənim musiqi işimlə əlaqədar olaraq heç cür çatdırmıram mən. Yəni, səhər çəkilişim olur, nə bilim, gün orta işdə oluram, axşam çıxışım olur. Televiziya sahəsi elədir ki, mütləq gərək gedəsən hər dəfə, yəni orada olasan. Ona görə bir balaca çətindir. Zatən elə ona görə ayrıldım televiziyadan ki, mən çatdırmadım. Sosial yoxsa şov, əyləncə tipli proqramları sevirsiniz? Yəni, hansı sizə daha xoşdur, daha rahat? Sosial baxır hansı mövzuda olmağına. Məsəl üçün, mən bundan əvvəl efirdə aparıcı olanda həm musiqili verilişim də var idi, eyni zamanda psixoloq adlı verilişdə aparırdım. Təsəvvür edin ki, profesional psixoloqlar gəlirdilər. Nə bilim, bir nömrəli ruhi dispanserdən və yaxud da başqa xəstəxanalardan və çox ciddi sualları olurdu efirdə. Yəni, hamısını özüm hazırlardım, hamısını birlikdə təqdim edirdim. Efirə. Rejissor da özüm idim sanki, yəni pult arxasında da, nə bilim, mahnı sifariş gəlirdi, onu da mən qoyurdum. Yəni, eyni zamanda çox şey iş görürdüm və doğrudan çox stresli zaman keçirdi efir zamanı. Amma yenə deyirəm, musiqili də ola bilər, sosial da ola bilər. Baxır, sosialın da lap dərin siyasi mövzular təbii ki yox. Marifləndirici bir mövzular. Hə, marifləndirici ola bilər, bəli. Məsləhət görmürəm. Şölə xanım, o jurnalistik veriliş aparmaq. Çünki bir gün mənim tələbəm eşitdim, Elton müəllimliyə başlayır. Mən bilirəm, Elton o qədər istedadlı bir ifaçıdır. O gözəllikdə müəllimliyi də davam elətdirə bilərdi. Mən ona dedim ki, Elton, indi şöylə xanıma da deyirəm, sənət səhifəsini yazmaq lazımdır. Bunlar cavandılar. Vaxtı ayıracaqlar başqa bir fənə, başqa bir işə. Mahnı qalacaq qıraqda. İnsan 50 yaşına qədər, 55 yaşına qədər gözəl mahnılarla sənət səhifəsi yazmalıdır.
Allah uzun ömür versin. Ondan sonra müəllimliyi edə bilər. Paralelinə də oxuya bilər sonra da. Ona görə şöyle xan elə bir ifaçıdır ki, mən istəmərəm o nədənsə dərs mi desin, ya məsələn jurnalistlik mi veriliş mi aparsın. Elə özünün Dövlət Qayan Sambilində öz rəhbərlər olmuş da olsa belə, şöyle xanım ixtiyar var, lazım olsa orada cavanlara göstəriş də verə bilər ki, mahnı burada belə oxusaq yaxşıdır, bu belə məsələdir. Çünki o adam savadlı ifaçıdır. Ona görə öz oxumağı ilə məşğul olsa, yenə təkrar edirəm, zaman baxımına. Bizi nəyə görə? Məsələn, mən 60 mahnı ilə əməkdar artist olmuşam. Baxın, mənim ən çox fəaliyyətim müəllimlikdir. 31 illik mənim stajım var. Mən nə edirəm, 300 mahnı oxuyacağım. Azərbaycanda xalq artistləri var ki, 500 mahnı oxuyubdur. Nə səsin dəyəri var, nə repertuar o deyil. Efirdə vaxtını aparır, efirin millətin zəhləsini tökür. O lazımsız bir şeylərdir. İnsan dünyasını dəyişənə qədər 50-100 mahnı oxusun, dünyası, o öləndən sonra deyilsin, Allah rəhmət eləsin. Az oxumuşdu, keyfiyyətli oxumuşdu. Vaxtını gözəl musiqilərə şöyle xanım istəyirəm sərf eləsin. Çünki tarixdə o qalacaq, tarixdə onu veriliş aparmağa qalmayacaq. Verilişi aparan insan öz ixtisası aparıcıdırsa, o özü tarixdə qala bilər. Axı bu müğənnidir. Alet əsləndirərsiz, bilmirəm, yoxsa davam edəsiniz? Zaten Teymur müəllimlə razı olduğum üçün mən yəni bu sahədən ayrılmışam. Eyni zamanda mən Azərbaycan dili ədəbiyyat filologiya fakültəsinin də məzunuyam və yəni illər əvvəl mənə belə bir seçim veriləndə ki, orta məktəbdə də mən dərs deyə bilərəm. Mən o seçimdən imtina etdim, çünki mən musiqiyə vaxt ayıra bilmirdim. Yəni, səhər 6-da durmalısan ki, 8-də artıq məktəbdə olasan və s. Hər gün bu baş verir və nəticədə mənim musiqi tərəfim çox axsayacaqdı. Ona görə mən o işdən aralandım. Mən təbii ki, sizlə razıyam, amma arada olur ki, boşluqlar olur məsəl üçün. Hə, kursa gedəcəm, məmnuniyyətlə kursa gedəcəm. Əgər gələcək üçün belə bir məsələ nəsə olsa, həftədə bir gün, bir neçə saatlıq məsəl üçün mənim vaxtımı çox da aparmayacaq bir verilişmi ya nəsə olsa, hə, buna vaxtımı sərf elə bilərəm. Amma sırf necə mən kanalların birindən dəvət almışdım, radioda DJ kimi fəaliyyət göstərməyə, mənə dedilər ki, məsələn, 9 saat sən burada bu otaq dan çıxmamalısan. Və mən onda dedim ki, çox sağ olun, minnətdaram. Mən sizinlə sağollaşıram. Yəni mən musiqiçi insan üçün onun azadlığı hər şeydən üstündür. Düzdür Təmir müəllim? Elə insanlar var ki, görürsüz ki, 40 yaşında hələ qurulur. Çünki istəyir ki, o karyeranı əldə eləsin. İncisənət qurban tələb eləyir. İncisənət qurban tələb eləyirin qolları o qədər çoxdur. İndi bir var, mən tamamilə ailə qurmaq istəməmişəm, o tamamilə başqa bir məsələdir. Amma elə adamlar var ki, həqiqətən karyeranı ən azından 1-20 il staj yazmalıdır, o etalonu yığmalıdır, sonra ailə qurmalıdır. Bax, elə burada iki qonağımız subaydı. Səbinə xanım, siz ailəlisiniz, övladlarınız var və yoldaşınız da, həmkarımız da, İbrahim bəy də efir adamı da. Ailə və iş necə bir ortama gəlir, çətin deyilmi? Bil ki, çətin tərəflər də var. Amma ailənin dəstəyi varsa, biraz dəstəksiz heç cür mümkün deyil, köməksiz heç cür mümkün deyil. Mən hal-hazırda buradayım, amma yəni uşaqlara baxan olmasa mən ifamı gərək eləməyim, sənətlə tamam məşğul olmayım. Dəstək mütləqdir, amma çətindir. Səbinə xanımdan gözəl bir canlı ifa gəlsin. Dinləyəyin, ardından efirimizi davam edərik. Oh,
Thank you.
sona gəlib çatdırıq. Bir neçə dəqiqə vaxtımız qalıb. Şöylə xanım, təşəkkürümüzü bildiririk ki, bax, evinizin qapılarını özümüzə açdınız. Ən azından bax belə iki gözəl sənətkarlarla bir daha bizi yaxından tanış etdiniz və inanıram ki, bizi izləyənlərin də xoşuna gəldi bugünkü efirimiz. Son olaraq sözlərinizi almaq istərdim. Son olaraq təşəkkürümü bildirirəm ki, gəldiniz. Evimizdə qonaq oldunuz. Hər zaman evimizin qapısı sizin üzünüzə açıqdır. MTV Azərbaycan tamaşaçılarına buradan qucaq dolusu öpücüklər, salamlar. Ümidvaram ki, veriliş ürəyinizcə oldu. Çox maraqlı vaxt keçirdiniz. İki dəyərli sənətçimizlə, qonağımla bərabər. Və inşallah ki, hər zaman gözəl günlərdə görüşək. Xoş günlərdə görüşək, sağlam olaq və hər zamanda pozitiv olaq. Bəli, gözəl sözlərdir. Mən istəyirəm Səbinə xanımdan son sözlərini alım. Nə demək istəyirsiniz, necə keçdi gününüz? Buyurun, Şölə xanıma da ürək sözlərinizi dilə gətirin. Təbii ki, çox gözəl keçdi bu verilişimiz, bu günümüz. Şölə xanıma təşəkkür edirəm ki, bizə belə gözəl süfrə açdı, evinin qapılarını açdı. Hər zaman evinizə xoş günlərə gələk və təbii ki, yenə dediyim kimi çox xoşdur Teymur müəllimlə bir süfrə arxasında əyləşmək, bir verilişdə əyləşmək. Sizə də uğurlar arzulayıram, bizə də uğurlar arzulayıram, hamıya uğurlar arzulayıram. İnşallah bir gündə sizdə yoxsam. İnşallah, inşallah. Teymur bəy, buyurun. Əlbəttə ki, deyir, bir milləti məhv eləmək üçün birinci 10 tarixli mədəniyyətini məhv edirlər. Ona görə çalışmalıyıq bütün gənclər, musiqin hansı qolu olursa olsun, çalışmalıyıq, həmişə peşəkar musiqi oxumalıyıq, əsl sənət oxumalıyıq. Bax, ona görə də deyirəm ki, Şölə xanım Səfər Əliyeva bu 20 neçə ildə ki, səhnə fəaliyyətində olub, heç vaxt qeyri peşəkar biz musiqi oxumalıyıq. Ona görə də mən ona uğurlar arzulayıram. Arzu edirəm ki, bu silsiləli şəkildə peşəkar musiqiləri xalqımıza ərmağan eləsin, belə davam eləsin və inanıram ki, gələcəkdə o xalq artisti adına da layiq görünəcək. Çünki o, bunu ona görə deyirəm ki, o sadiqdir savadlı musiqiyə. O, heç vaxt qeyri peşəkar musiqi oxumadı. Mən sənə uğurlar arzulayıram, xoşbəxt həyat arzulayıram. Bundan sonra Allah nə qədər sənə ömür veribsə, həyatda bütün arzuların qismətin olsun. Xoşbəxt yaşa. Çox sağ olun. Təşəkkür edirəm, vaxt ayırıq. Siz də bizlə bərabər oldunuz və Səbinə xanımı müşahidə edən qardaşlar Tar və Kəmana görə təşəkkürümüzü bildirəm, sizə də vaxt ayırıq və bugün Şölə xanımın evində qonaq oldunuz. Əli və Abbas. Abbas Əliyev bizim Azərbaycanımızın görkəmli sənətkarı, böyük sənətkarı. Mənim üçün tar dünyasında yaxşı sənətkarlar var. Amma mənim ruhuma yaxın olan rəhmətlik Əhsən Dadaşov Pafıs dövründə müasir ifanı ifa edibdir. Bugün isə Firuz Əliyevdir, Azərbaycanın xalqı. İki evladları burada iştirak elədilər. Hər ikisi də peşəkardılar, gözəl insanlardır. Uğurlar diləyirəm.